Azərbaycan Respublikası Silahlı Qüvvələri günü Azərbaycan Silahlı Qüvvələrinin yaranma tarixi kimi qeyd edilən rəsmi bayramdır. İlk dəfə Azərbaycan Respublikası Prezidentinin 1992-ci il 18 sentyabr tarixli fərmanı ilə təsis edilmiş və 1991-ci ildə Azərbaycan dövlət müstəqilliyinin bərpasından sonra Azərbaycan ordusu yaradılması barəsində Azərbaycan Ali Soveti qərarının qəbul edildiyi tarix 9 oktyabr Azərbaycan Respublikası Silahlı Qüvvələri günü elan edilmişdir. Tarixi varisçilik ənənəsinə uyğun olaraq Azərbaycan Respublikası Prezidentinin 22 may 1998-ci il tarixi fərmanına əsasən Azərbaycan Xalq Cümhuriyyəti dövründə milli ordunun yarandığı 26 iyun günü Azərbaycan Silahlı Qüvvələri günü kimi bayram edilir. 1918-ci il 26 iyun tarixli fərmanla Azərbaycan Milli Ordusunun yaradılmasına başlandı. Avqustun 1-də Azərbaycan Xalq Cümhuriyyətinin Hərbi Nazirliyi təsis edildi. General Səməd bəy Mehmandarov dekabrın 25-də hərbi nazir, general-leytenant Əlağa Şıxlinski nazir müavini təyin edildilər. Qısa müddətdə Milli Ordu Osmanlı dövlətinin Qafqaz İslam Ordusu ilə birlikdə Bakını və ətraf qəzaları erməni-bolşevik işğalından xilas etdi. Bu hərbi birləşmələr Muğanda və Əsgəranda milli hökumətə qarşı baş vermiş qiyamları yatırtmağa yüksək səriştəlik göstərdi. Qazaxda Azərbaycan sərhədlərini pozmuş erməni nizamı ordu hissələri darmadağın edildi. Azərbaycan ordusunun Hüseyin xan Naxçıvanski, İbrahim Ağa Usubov, Kazım Qacar, Cavad bəy Şıxlinski, Həbib bəy Səlimov kimi generalları var idi. Azərbaycan Xalq Cümhuriyyəti süqut etdikdən sonra Bolşevik hökuməti milli ordunu ləğv etdi. Heydər Əliyev hakimiyyətə gəldikdən sonra 1971-ci il iyun 20-sində Naxçıvanski adına ixtisaslaşdırılmış hərbi məktəb təşkil etdi. Naxçıvanski adına hərbi liseyin milli zabit kadrlarımızı yetişdirilməsində və o dövrdə ali hərbi məktəbləri bitirmiş şəxslərin silahlı qüvvələrin formalaşmasında müstəsna rolu vardı. Bu məktəbdə yetişən Azərbaycan hərbiçiləri 1-ci Qarabağ müharibəsində misilsiz igidliklər göstərmişdi. Azərbaycan öz dövlət müstəqilliyini bərpa etdikdən sonra milli ordunun yaradılması günün ən vacib məsələsinə çevrilmişdi. Ordu quruculuğuna yalnız 1993-cü ildən başlamaq mümkün oldu. Bu dövrdən etibarən ölkədəki silahlı qüvvələr dövlətin tam nəzarətinə keçdi. Prezidentin 20 avqust 2001-ci il tarixli fərmanı ilə silahlı qüvvələr üçün kadr hazırlığının təkmilləşdirilməsi məqsədi ilə Müdafiə Nazirliyi sistemində fəaliyyət göstərən məktəblər Azərbaycan Ali Hərbi Məktəbi, Azərbaycan Hərbi Dənizçilik Məktəbi və Azərbaycan Ali Hərbi Təyyarəçilik Məktəbi adlandırılmışdır. Azərbaycan Silahlı Qüvvələrinin quruculuğu prosesi davam etdirilir və ordumuz inkişaf təkmilləşmə dövrünü yaşayır. Bu ordu illər öncə işğal olunmuş ərazilərimizi düşməndən azad etdi, ölkənin ərazi bütövlüyünü bərpa etdi. Bugün Qafqazda ən müasir ordu hesab olunan Azərbaycan Milli Ordusu hərbi hava və hava hücumundan müdafiə, hərbi dəniz və quru qoşunlarından ibarətdir. MDB çərçivəsində Azərbaycan hava hücumundan müdafiə qüvvəsinə malik olan ən güclü ölkələrdən sayılır. Büdcə vəsaiti ildən ilə artırılan Azərbaycan Silahlı Qüvvələrinin buna müvafiq olaraq hərbi imkanları da genişlənir.